2020-ci il 28 oktyabr. Qarabağın azadlığı uğrunda qızğın döyüşlər davam edir. Qələbəyə çox az qalıb. Düşmən darmadağın edilir. İşğalçılar Azərbaycan ordusunun gücü qarşısında aciz duruma düşüblər. Terrorçular çıxış yolunu yenə də mülki şəxsləri qətlə yetirməkdə görürlər. Təəssüf ki, bu dəfə də bunu bacarırlar. Bərdə şəhərində mülki şəxslərin çox olduğu ərazi kasetli bombalardan atəşə tutulur. Nəticədə 21 nəfər şəhid olur, 70-ə yaxın şəxs yaralanır. Amma bu düşmənin çıxış yolu olmur. Əksinə, Azərbaycan xalqı daha da hirslə, əzmlə mübarizəsinə davam edir. Heç bir sakin Bərdəni tərk etmir. Azərbaycan xalqı əyilməz, qorxmaz olduğunu həmin gün bir daha bütün dünyaya nümayiş etdirir. Qorxudur mu sizi? Qorxumuz yoxdur, heç nəyimiz yoxdur. Bərdə xalqı yerindədir, Şuşalılar, qaçqınlar yerindədir. Bərdə xalqı fəxr edir prezidentlə. Günü-gün olsun ki, Şuşada görüşək. Biz heç nədən qorxmuruq. Azərbaycan xalqı dözümlü xalqdır. Güc bizdədir, prezidentdədir. Azərbaycan xalqındadır. Bu itkilər bizə heç nə vermir. Günü-gün olsun bayrağımız Şuşada sancılacaq. Azərbaycanın da topu tüfəngi var. Amma bir dəfə də olsun mülki şəxslər, uşaqlar, qadınlar, qocalar nişan alınmayıb. Silahlar yalnız döyüş meydanında terrorçulara qarşı istifadə edilib. Elə mülki şəhidlərimizin də qisası orada, döyüş meydanında alınıb. 30 ildən artıq bir müddət ərzində axıdılan günahsız azərbaycanlı qanlarının hər birinin intiqamını aldıq. Sadəcə Bərdənin deyil, sadəcə Gəncənin deyil, sadəcə Tərtərin deyil. Biz bütünlükdə Qarabağımızda axıdılan qanların Xocalıda, Şuşada, Laçında, Xocavənddə, Qubadlıda, Cəbrayılda, Zəngilanda, Füzulidə, Ağdamda, Azərbaycan torpağının hər bir qarışında axıdılan qanların, tökülən günahsız gözyaşlarının hər birinin biz intiqamını aldıq. İllərlə beynəlxalq hüququn bütün normalarını ayaq altına alan düşmənə beynəlxalq hüquq da qiymət verməlidir. Həm özünə, həm də mülki şəxslərə etdiklərinə görə. Millət vəkili Jalə Əliyeva deyir ki, artıq bunun vaxtıdır. Hüquqi qiymət də əlbəttə ki, beynəlxalq məhkəmə, beynəlxalq tribuna tərəfindən verilməlidir. Günahkarlar mütləq öz cəzalarını almalıdırlar. İkinci Dünya müharibəsinin günahkarları faşist Almaniyası törətdiyi cinayətlərə görə öz cəzasını Ali Məhkəmə qarşısında aldığı kimi, eyni zamanda Ermənistanın əli qanlı ordusu və rəhbərliyi, eyni zamanda onların havadarları da mütləq beynəlxalq mühakimə qarşısına çıxaraq törətdikləri cinayətin cəzasını almalıdırlar. Bunu həm ilahi ədalət, həm də hüquqi ədalət tələb edir. İkinci Qarabağ müharibəsində bütün dünya, xüsusilə də düşmən yaxşı anladı ki, Azərbaycan qəhrəmanlar ölkəsidir. Himnimizdə də əbəs yerə ey qəhrəman övladın şanlı vətəni deyilmir. Qəhrəmanları da ölümlə qorxutmaq olmur. Allah bütün şəhidlərimizə rəhmət eləsin.